Şəkidə bir evin divarı sürüşmə səbəbindən uçub, ərazidə təhlükəli vəziyyət yaranıb. Şəkidə Teyyub Məmmədova məxsus evin həyətyanı sahəsinin divarı torpaq sürüşməsi nəticəsində uçub. Ərazidən keçən yol bağlanıb, elektrik dirəkləri aşıb, qaz xətti zədələnib. Divar zəlzələ nəticəsində zədələnmişdi. Şəkidə zəlzələ olan nəticədə. Bu hasar uçub, tamamilə yuxarı hasar uçub. Qonşularımın işıq dirəkləri aşıb, qaz durbası aşıb, özümün işıq dirəyi aşıb, hal-hazırda görünür. Bunlar yol bağlanıb. Buranı özümüz təmizləmişik ki, maşını çeksin. Bu hamısı daşlar burcuydu. Çox ziyanlıq olub. Çaya da, kanallarda tökülən daşlar var. Divarın uçması evə də ziyan vurub. Evin divarlarında çatlar yaranıb və dəmir dirəklərdən biri yerindən çıxıb. Teyyub Məmmədov evin uçmasından ehtiyat etdiyini deyir. Axşam, məsələn, evdə yatmamışam, qardaşımın evində yatmışıq biz. Ailəliyin, hamamız. Ya, ola bilər də, hər şey ola bilər. Torpaqdır, sürüşdürsə. Ev də gedir, yarısı gedir ev. Qonşumuz da çox ziyanlığı görüb, yenə də ziyan hal-hazırda təhlükəli vəziyyətdə qalır. Zərər çəkənin sözlərinə görə hadisi ilə bağlı aidiyyatı qurumlara da müraciət edib, ancaq hələlik baxış keçirən olmayıb. Qəzalı vəziyyətdə olan ev və hər an sürüşə biləcək torpaq qısa zaman ərzində tədbirlər görülməsə faciəyə səbəb ola bilər. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, İlkin Əlibəyov, Şəki.